bura meydan hanım. Elə rəftar edirsən ki, ya qonşular bilmir sənin o zəhrimarı çəkdiyini. Hər şeyi də bilirlər. Bir stəkən çay ver. Hələ danışmağa üzü də var. Günah səndə deyil ki, günah məndədir. Mən 16 yaşında evlənirdim. Oxuyardım, təhsil alardım. 5 ildir ki evliyik. Hələ nə uşaq var, nə də ki xoşbəxtlik. Ay qız, təhsil ha? Mən də öz xoşumdan evlənməmişəm. Valideynlərimə görə tez evləndim. Nə olsun? Hanı, indi hardadır sənin o atananın? Get, sakit çiçəkinlə məşğul ol. Get. Rüfət, mən səni 5 ildir ki tanıyıram. O zəhrimarı çəkməsən, səndən yaxşı insan var. Mən bilirəm ki, sən o zəhrimarı tərk edəcəksən. Gəl hər şeyi yenidən başlayaq. Bir uşağımız oldu. Nərmin, mənə rahat olmağa hazır deyiləm. 5 ildir ki evliyik, eyni sözləri deyilsin. Yorulmuşam artıq bu sözlərindən. Yaxşı, bas, Viktor. Mən getdim. Yenə gedirsən? Yenə qaçırsan söhbətdən? Get, cəhənnəm ol. Bəsdir də bəsdir. Bəzdirdin axı. Bəzmisən? Yorulmusan? Çıx get canım o dərəl xarabasına da. Mən bezdim demədim. Bezən çoxdan çıxıb gedərdi. Sözlərindən yorulmuşam artıq dedim. Çıxıb getməyimi istəyirsənsə çıxıb gedərəm. Amma bir daha mən axtarmam. Şeytanın iç sözü bir də pəqinə etsin olmaz sözüdür. Eynən dostumun mənə dediyi kimi, əslində dostumun bir günahı yoxdur. Çünki dinlədiyim mahnılardan artıq meyl edib qərarımı vermişdim. Əvvəl dostların səndən uzaqlaşan, sonra ailən, daha sonra sevdiyim. Ən gülməlisi də odur ki, hamısını itirdikdən sonra özünü itirərsən. Əziyyətlər, oxuduğumuz kitablar deməli hamısı boşdur. Nə eləmək olar? Həyat, sevgi, sevgi
pul pul işdi və beləcə sürünürdük dolanmaq üçün bir dəhər. Şəhzadə axtarırdıq tapdığımız fahişələr. Zaman sürətli qatar, ünvansız dayanacaqsız. Ürək mühərrikləri sizdə bir gün dayanacaqsız. İki dostum sükut söhbətində mimikalar, yarımçıq jestlər, sanki qəmli lirikadan. Mən sənə bağışladım uşaqlığın intiharın, cəmiyyətin çəkiciylə qırdığın xoş arzuların. Bu sənin çizgilərin, izlər altında qarın. Və inan özüm ki, tək hiss edirəm ağrıların. Dostun, bir anlıq bax özünə güzgüdə. Gör necə dəyişdim bu son illərdə. Heç nə qalmadı o təmiz gözlərdən. Qaraldıqca qaraldı say. Necə ili keçmişə bağışladın. Yarpaqlar ağaclardan töküldücə. Gücün artıb çox alsa da saçların ağardıqca ağardı. Dinlə. Sən yenə mənə zəng eləmsən? Eşit. Hələ tutmayıblar səni. Qulaq as. Mən sənə çox şans vermişəm. Bu əməllərində nə çəkdin? Qulaq as deyirəm. Bir də zəng etsəm polisə nömrəni verəcəm. Dinlə gör nə deyirəm. Allah. Hə. Malları hazırla. Nə olub? Dedim malları hazırla, gəlirəm. Bəlkə bu dəfə çəkməyəsən. Narahat olma. Narkotikin təsirində deyilsən. Sən. Sakit ol. Mən başqası deyiləm ki. Gəl biraz söhbət edək. Yadındadır mı necə xəyallarım var idi. Balaca-balaca uşaqlarınız olacaqdı. Xəyallarım var idi. Reallaşdırmağa imkanım yox idi. Pulun yox idi. Bəs bu zəhrimanı necə aldın? Yaxşı, gəl hər şeyi unudaq. Qarşındakı zəhrimarın əvəzinə pul olsa, xəyallarını gerçəkləşdirmək üçün o zəhrimarı tərcidərsənmi? Rədd ol, heç nəyi bilmirsən, sadəcə boş-boş danışırsan. Kurma nə vaxt verəcəksən, Rüfət? Verəcəm, qardaş, bir yerdə tapıb verəcəm. Ha, bura bax, gözləyirəm, tez elə pulumu gətir. İndi üstümdə yoxdur da pul. Ha, şücə iki aylı pulumu vermişəm. Başqa variant yoxdur. Tez elə pulumu gətir. Ayda, dedim ki, verəcəm də. Biraz gözlə. Bura bax. Bəs, gəl, bəs. Verə pulumu gətirəm, ya, borc alır. Thank you.
Otura bilərəm? Bəli, əlbəttə, buyur. Nə olub? Nəsə yorğun görsənsən? Nəsə olub? Çox yorulmuşam. Hər nə dərdin varsa, bir çıxarəsi var. Hardan bilirsən? Bilirəm. Sənə bir sir verim, amma aramızda qalsın. Mən 2 il öncəyə qədər leykozdan əziyyət çəkirdim. Heç bilirsən, leykoz olaraq nə qədər yaşadım? Nə qədər? 7 il. Bu 7 il ərzində heç bir dostum olmadı. Mən də müalicə olunarkən xəstəxanada sənin kimi belə tək oturmuşdum. İndi özümü şanslı hiss edirəm. Bəs valideynlərin haradadır sən? Mən burada yaşayıram, yəni yaxınlıqda. Balaca dostum, mənim də ağırlarım var. Necədir? Xəstəlik kimi bir şeydir. Hər şey yaxşı olacaq, narahat olma. Necə yəni? Mən xəstəxanada olanda pəncərədən həyata baxırdım. Xəstəliyim ilə tək başına qalmışdım. Heç 9 yaşında bir şüalın bir gün öləcəyini düşünərək nələr edəcəyini fikirləşmişsən? Nə etdin ki? Heç kimin etmədiyi şeyləri etdim. Yağış altında oynadım, xəstəxananın binasının başına çıxdım. Səsimin çıxdığı qədər qışqırdım. Qışqırandan sonra gördüm ki, vaxtilə mənə böyük gələn problemlər qışqırmamın yanında nə qədər kiçiymiş. Sevdiyim insanlara onları nə qədər çox sevdiyimi yetənəncə deyə bilmədiyimi xatırladım. Xəyallarım da var idi. Məsələn, paraşütdən hoppanmaq. Hündürlükdən qorxduğum üçün reallaşdıra bilmirdim. Nə oldu bəs? Sonunda ölüm olan bir həyatı düşünəndə qorxduğum şeylərin mənası qalmış. Xəyalımı reallaşdırdım. İnsanlar televizor və internetdə boş vaxt keçirdilər. Kaşınlar da xəyallarını reallaşdıra bilmirdim. Elə cürət istir ki, mən bütün ağırlarına rəğmən bunları bacardım. Sən də edə bilərsən. İnsanlar səni incidirsə, onlara fikir vermə. Onlar onsuz da həmişə incidirlər. Ağrıların varsa, qarşısına xəyallarını qoy. Sakitləşəcəksən. Sevdiklərinlə birlikdə ol. Günahın varsa, tövbə et. Bunun sənə xeyri olacaq. Allahu Ekber, Allahu Ekber. Ha, azan səsi eşidildi. Yaxşı, mən getdim. Görüşərik. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la أشهد أن لا إله إلا thank you.